Çox təəssüf ki, həm dünən, həm də bugün ölkəmizdə gün ərzində koronavirusa yoluxanların sayında cüzi də olsa artıq hal müşahidə olunur və ölkəmizdə daha 93 nəfər yeni növ koronavirus infeksiyasına yoluxub. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə 202 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. COVID-19 üçün götürülən analiz nümunələri pozitiv çıxan 2 nəfər isə vəfat edib. İndiyədək ölkəmizdə ümumilikdə 33.824 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib, onlardan 31.058 nəfər müalicə olunaraq sağalıb, 497 nəfər vəfat edib, aktiv xəstə sayı isə 2269 nəfərdir. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 8054, ötən müddət ərzində isə ümumilikdə 804.513 test aparılıb.